Dam örtüyü qırıq, pəncərələri sınıq, divarları çatlaq və içərdən isə uçmamaq üçün taxta konstruksiyalarla bərkidilmiş bina. Söhbət Ucarın Əlikənd kənd həkim məntəqəsinin inzibati binasından gedir. Bu bina təqribən 30-35 il bundan əvvəl inşa edilib və vaxtilə kənd xəstəxanası kimi fəaliyyət göstərib. Bundan başqa binada Ucarın 3 kəndi, Əlikənd, Rammal və Şahlıq kəndlərinin 3000-ə yaxın əhalisinə keyfiyyətli tibbi xidmət göstərilib. Təəssüflər olsun ki, son illər bina baxımsızlıqdan qəzalı vəziyyətə düşüb və uçma təhlükəsi ilə üz-üzə qalıb. Hazırda sözü gedən tikilidə Əlikənd kənd həkim məntəqəsi fəaliyyət göstərir. Bina yararsız və şəraitsiz olduğundan sakinlər həkimə getmək üçün 15-16 kilometr aralıda yerləşən Ucar rayon mərkəzi xəstəxanasına üz tutmaq məcburiyyətində qalırlar. Bu da həm vaxt, həm də pul itkisinə səbəb olur. Da rayon aralıdır. Gedib gəlmək biraz çətindir vəziyyətlə əlaqədar olaraq. Bunda bərbad vəziyyətdədir. Hal-hazırda bunu görürsüz. Buna əsaslı təmir lazımdır. Kənd cəmaatı hər saat rayona yetişə bilmirik. 30-35 il bundan qabaq tikilmiş binadır. Bir təvə də olsun əsaslı təmir olunmayıbdır. İndi çox bərbat haldadır. Qabaqlar burada stasionar müalicə olunurlar. İndi stasionar müalicədən ötəri biz ancaq rayon mərkəzinə ya başqa rayonlara getməli oluruq. Valla siftələr bu tip məndəqəsi 3 kəndi eləyirdi, xidmət eləyirdi. İndi isə bərbat vəziyyətdədir, uçub tökülübdür, ona görə də onun lazımdır ki, onu remont eləmək, təmir eləmək lazımdır. Məsələ ilə bağlı kənd bələdiyyəsinə müraciət etdik. Vəziyyətlə tanış olduğunu deyən bələdiyyə sədri Xeyrəddin Məmmədov ixtisaslı həkimlərin olmadığını bildirib. O qeyd edib ki, xəstəxananın vəziyyəti rayon rəhbərliyinə də bildirilib. Bundan sonra üz tutduq Ucar rayon mərkəzi xəstəxanasına. Xəstəxananın baş həkimi Xaləddin Qafarlı şifahi olaraq Baku TV-yə bildirdi ki, adı çəkilən xəstəxananın vəziyyətindən xəbərdardılar və aidiyyatı qurumlar həmin binaya baxış keçiriblər. Qurum rəsmisi onu da bildirdi ki, Ucar rayon Əlikənd kənd xəstəxana binasının yenidən tikilməsi dövlət proqramına salınıb. Yaxın vaxtlarda vəsaitin ayrılması gözlənilir. Belə olan təqdirdə sakinlərə isə xəstələnməmək qalır.